Xeyr, xeyr, qardaş, mən dizayn deyiləm, mən dizayneram. Dizayner. Dəhşətdir. Tam niyə bələsəmiz? Ay, hələ bu yaxşıdır. O gün bir müştəri çağırıb məni evinə, aparır məni qonaq otağına, deyir ki, bax xanım, istəyirəm burada bar olsun, belə ağacdan, belə bağatı, deyirəm, okey, baş üstə. Keçirik mətbəx otağına, xanım, burada istəyirəm bar olsun, belə şüşədən, işığı, deyirəm, baş üstə. Keçirik tuvalet otağına, xanım, burada istəyirəm bar. Bağışlayın, bir dəqiqə, sizin belə mi böyük içki kolleksiyanız var? Xeyr, xanım, bizim rayonda bar, divar deməkdir. Okey. Nəsiz məhəllə, siz dizayn, siz dizayn. Mən dizaynerim.